pilləsi var da dövlət sərhədini pozmağa cəhd göstərilib. Ölkəmizə narkotik keçirən şəxs zərərsizləşdirilib. Hadisə Göytəpə sərhəd dəstəsinin pilləsi var rayonu yaxınlığındakı xidməti ərazisində qeydə alınıb. Dövlət sərhəd xidmətindən verilən məlumata görə bir nəfər naməlum şəxsin dövlət sərhədini pozaraq mühəndis çəpərinə yaxınlaşdığı müəyyən edilib. Həmin şəxsə sərhəd nariyadı tərəfindən dayan əmri verilib və havaya xəbərdarlıq atəşi açılıb. Lakin əmrə tabe olmayan şəxs üzərindəki çantanı ataraq İran istiqamətində qaçmağa cəhd göstərib. Bu zaman sərhəd nariyadı tərəfindən ona qarşı silah tətbiq olunub və həmin şəxs aldığı güllə yarasından hadisə yerindəcə həyatını itirib. Araşdırma nəticəsində sərhəd pozucusunun Cəlilabad rayon sakini Tural Əmirov olduğu müəyyən edilib. Ərazidən isə ümumi çəkisi təxminən 12 kiloqram 340 qram olan müxtəlif növ narkotik vasitələr, 1 ədəd tapanca, 1 ədəd tapanca darağı, 8 ədəd patron aşkar olunub. Hadisə yerinin yaxınlığında sərhəd pozucusunu qarşılayan Niva markalı avtomobildə olan Biləsuvar rayon sakini Elgün Həsənov və Mingəçevir rayon sakini Orxan Nəsirzadə şübhəli şəxs qismində saxlanılıb. Hazırda hadisə ilə əlaqədar zəruri əməliyyat istintaq tədbirləri həyata keçirilir.